qışa hazırlıq silsiləsindən çəllək kompotunun hazırlanmasını təqdim edirəm. Bir litrlik şüşə qablara yuyub yarpağını təmizlədiyim çəlləkləri əlavə edirəm. Ardından üzərinə bir stəkan şəkər tozu əlavə edirəm. Videoda gördüyünüz kimi qazanda qaynayan sudan qablara əlavə etdim. Əvvəllər etdiyimiz kimi kompotları əlavə qaynatmağa heç bir ehtiyac yoxdur. Yetər ki, şüşə bankaları və qapaqları sterilizə edək. Daha yaxşı olar ki, qapaqlar təzə olsun. Beləliklə, kip bağladıqdan sonra çalxalayıb, şəkər tozunun əriməsinə imkan yaradırıq. Daha sonra tərs çevirib, örtü ilə örtürəm və tam soyduqdan sonra qışa sərin yerdə saxlayıram. Bu asan üsulla siz də hazırlayıb nuş edin. Əmin olun ki, ilk günkü təravətini saxlayacaqdır. Videonu bəyənməyi və kanalıma abunə olmağı unutmayın.